Salam dəyərli dostlar, dəyərli izləyicilər. Bu günləri sizlərə çox gözəl iPhone, yeni çıxan iPhone rəngində olan mükəmməl bir həyət evimizin çəkilişinə gəlmişik. Həyəti gördüyünüz kimi tam etdi. Bir maşın həyətinə daxil olunur. Qiyməti 50 mindən 48 minə endirilibdir. Real alıcılara cüzi endirimdə hətta olunacaqdır. Evimiz yerdən kürsülü qoşa daşdır. Aysun xanımın əlaqə nömrəsi 055 570 96 40. Mənim əlaqə nömrəm 051 558 08 28. Kombi xəttlərimiz atılıb, novlarımız atılıb. Evin çornu katı var, yerdən kürsülü qoşa daşdır. İndi isə daxil olacağım evimizin içini sizlərə tanış edəm. Dəyərli dostlar, evimizin yerləşmə yeri Binə qəsəbəsi İmam Həsən məscidi deyilən ərazidə yerləşir. Çox gözəl bir yerdədir. Deməli, qaz, işıq, su, bütün kommunallar verilir. Evimizin mətbəxi ilə tanış oldunuz. İlk əvvəl onu deyim. Evimizin zalına keçək. Geniş iri bir zalı var. Qəşəng gördüyünüz kimi çox səliqəlidir. Pəncərəsi birbaşa mətbəxdən də zaldan da öz həyətinə baxır. Evimizin daxil olacağım 2 dənə əlavə yataq otağı var. 3 otaqdan ibarətdir. Bura bizim bir otağımızdır. Bura digər otağımızdır. Və onu da bildirmək istəyirəm ki, qapıları çox gözəl qapılardır. Ev çox səliqəli istifadə olunubdur. İşlər çox gözəl görülüb. Dəyərli dostlar, burada evimizin sanitar qovşağı. Buyurun, ətraflı məlumat almaq üçün əlaqə nömrələrimizdən əlaqə saxlaya bilərsiniz. Qiymətlər endirimdədir hal-hazırda. Düşübdür. Real alıcılar tələsin. Sadəcə bu ev sizin olsun. Allah alanın da, satanın da hər kəsin xeyrini versin. Amin Rəbbil aləmin.